Babamın rəhməti, bərəkəti hamının üzərində olsun. Bura müqəddəs Kəbə evidir. Bura milyonlarla müsəlmanın bir araya cəm olub, bir yerdə ibadət, itaat, dua elədiyi bir məkandır. Müqəddəs yerdir, müqəddəs evdir. Burada demək olar ki, bütün müsəlmanlar, müxtəlif dillərdə, müxtəlif əqidələrdə olan, müxtəlif peşə sahibləri, müxtəlif yaş sahibləri, qadın, kişi, fərq etməz. Hamı bir yerdə cəm şəkildə bir araya gəlib, ibadət edirlər, dualar edirlər. Onlar müsəlmanlar üçün dua edirlər, onlar insanlar üçün dua edirlər. Onlar rəhmətə gedən insanların Allah rəhmətinə qovuşması üçün dua edirlər. Onlar xəstələrin şəfa tapması üçün dua edirlər. Onlar şəhidlər üçün dua edirlər. Onlar ümumi bəşər üçün dua edirlər, insanlığın xilas olması üçün dua edirlər. Onlar müharibələrə son qoyulması üçün dua edirlər. Bax, bu insanlar bəlkə də bir-birlərinin dillərini başa düşmürlər. Amma Kəbə evi, Allahın evi, bu müqəddəs yer bu insanların eyni dildə danışa biləcək, eyni dildə dua edə biləcək bir müqəddəs yerdir. Allah arzusunda olanlara təkrar-təkrar bu müqəddəs yerləri ziyarət etməyi nəsib eləsin. Allah Taala şəhidlərimizə rəhmət eləsin. Allah Taala yaralı əsgərlərimizə, qazilərimizə şəfa versin. Allah ölkəmizi, məmləkətimizi, xalqımızı, vətənimizi, dövlətimizi qorusun inşallah. Allaha and verə izzətinə, cəlalına, böyünə xatir. Hər kəsin qəlbində nə hacət, nə istək varsa, bu Allah evi hörməti xatirinə onların dualarını qəbul eləsin. Biz sizlər üçün dua edirik bu müqəddəs yerdən, sizlər də bizlər üçün dua edin. Allahın salamı, rəhməti bir daha üzərinizə olsun.